Azərbaycan filmlərində kifayət qədər yadda qalan obrazlar yaradan Xalqarsi Nəcib Əməliçova. Bugün 25 oktyabr tarixi görkəmli sənətkarın dünyaya gəldiyi gündür. İlk təhsilini Buzovna kəndində alan Nəcibə Məlikova Bakı Teatr Məktəbində xalq artisti Fatma Qədrinin sinfini bitirib. O, teatr səhnəsində Azərbaycan dramaturqlarının, dünya ədiblərinin dram əsərlərində və bir qədər də komediyalarında müxtəlif rollar oynayıb. Nəcibə Məlikova kinoda uğurlu obrazlar yaradıb. Onların sırasında Ögey Ana filmində Dilarə, Aygündə Aygün, Aşı Malalanda Cahan Xala, Əhməd Haradadır da Nərgiz Xala rollarının ifası aktrisanın yaradıcılıq nailiyyətləri kimi dəyərləndirilir. Elə teatr səhnəsində Azərbaycan televiziyasının bir sıra tamaşalarında, məsələn, Yollar Görüşəndə tamaşasında ana obrazını oynayır. Çox yadda qalan bir obrazdır. Daha sonra teatr səhnəsində, Billur Sarayda əsərində və bir sıra filmlərdə, Qanun Naminə filmində də bir mənfi obrazı var onun, çox yadda qalan bir obrazdır. Ruhu şad olsun. Bir faktı da söyleyeyim ki, Tut Ağacı mahnısı var. Xalqarsi Aygün Səmədzadənin Tut Ağacı bəstəsi. Aygün bəylərin ifasında. Məhz Nəcibə Məlikovanın bağında çəkilib o məhşur Tut Ağacı, böyük bir Tut Ağacı bu zonadakı bağında. Ruhu şad olsun, dəyərli sənətkarımız. Aşı Malalanla fragment izləyək. Aha, baxaq. Əskər, xalan sənə qurban. Nə olub belə qəmli-qəmli oxuyursan? Adam eşidəndə ürəyi yanır. Ay xala, elə bu dünya belə gəlib, belə geçsə, bəs bunun axırın olsun. Dünyaya nə olub ki? Allah şükür pis dolanmırıq. Varın, pulun, dövlətin, hər bir şeyin var. Daha nəyin fikrini çəkirsən? Ay xala, o tərəf bu tərəfə baxıram, belə nəysə bir şeyim çatmırıq. Vay! Çatmayan bir şeyin varsa, gedəni göndər, bazardan alsın, getirsin. Sən yenə mən deyəni başa düşmədin. Ay xala, mən sənlə böyük mətalibin söhbətini eləyirəm, amma sən mənlə bazardan danışırsan. Əskər, sən Allah, mənlə açıq danış ki, başa düşüm. Axı, mənim Türkəsaya bir arvadam, ərəb dilini haradan bilim? Mən bilirəm, ağam arvad almaq istəyir. Vəy, bəs bayaqdan bunu demirsən, axırı gəlib çıxdın mənim sözümün üstünə. Mən də bu gücü bazara göndərirəm, özüm gedəcəyəm. Dayan, dayan Ayxala, hara belə tələsirsən? Mən yer evlənmək asan işdir. Evlənmək? Adım bu arvadmış ki, ay bacı, ay bacı bir deyən görüm, sən kimsən, mənim heyətimdə nə qayırsan, hə? Ərşim mal gətirmişdim qızlara göstərməyə. Bizdən şarşaba bürünmüş kişi olarsın, hə? Nə danışırsan, ay qardaş? Elə isə bir baracı izvi aç, yaqınlı yazılasın da. Hə? Biraz da. Hə. Bir paracın. Hə. Bir ətə çizim. Hə. Biraz da. Hə. Gördün ki arvada? Arvad olmaq, nə arvadsan özdə xalisindən. Yaxşı görüm, kimsən, kimin adamsan? Dallal Kərbəlayı Nəsrin külfətiyəm, bəlkə tanıyasın. Hə, yox, mənim dallal-mallalla işim olmaz. Deməli, sənin ərin dallallıq eləyir, özündəki qatlar... Bəli, ərin dallallıq eləyərdi. Eləyərdi, və şimdi nə iş görür? İndi Allah bilir ki, nə iş görür. Rəhmətli 12 ildir ki, ölüb. Ölüb? Ay, onu Allah rəhmət eləsin, beyişlik olsun. Yaxşı, indi biz nəyə inəyək? Nəyə inəyək? Axı, mən də dulam, adam tək qalır, bilmir neynəsin, kimə dədindirsin, necə eləsin, başı-başı hara gedirsən, bir deyə görə gəl. Tələsirəm, işim var. Əşi, bundan yaxşı iş, sən dul, mən dul, gəl dər təşək də. Necə yəni? Bir molla, üç malat bul, bir kəllə qədməzsən, avşud da bax. Aa, mən heç başa düşə bilmirəm, sən nə deyirsən? Əşi, sən nə...